dövlətin, ölkənin ziyalısı artıq biraz başqa obrazdır. Biraz yox, xeyli başqa obrazdır. Ona görə biraz bu ziyalı obrazının, mən daha çox ziyalı deyəndə öz mənsub olduğum sahənin adamlarını nəzərdə tuturam. Amma bu təkcə yazıçılara aid deyil. Burada alimlərdən söhbət gedir, burada bütünlükdə müəllimlər ordusundan söhbət gedir, burada bütünlükdə jurnalistlər ordusundan. Nədir ziyalı? İntellektual, düşünən, oxumuşlar. Bu diplom alanlar yox, oxumuşlar kateqoriyası var ki, bunların ayıldan, aydın obrazı, cəmiyyəti niyə özü, niyə işıq rolunu oynayır? Cəmiyyəti ayıldır, cəmiyyətə işığı göstərir, həqiqəti göstərir. Sıradan adamların görə bilmədiyi bəsirət gözü var ziyalı. Görə bilmədiyi gerçəkləri görüb ifadə edir. Həqiqətsiz ziyalı olmur. Həqiqətsiz ziyalı olmur. Ziyalı həqiqətin yanında, həqiqəti görən adamdır. Əgər o, reallığın içindəki o gerçəkləri ona təqdim olunan, ona hətta soxuşdurulan gerçək, reallığın içərisindəki, mənzərənin içərisindəki gerçəkləri təhlükəsi ilə, uğuru ilə görmürsə, onun ziyası hardan? Onun bəsirət gözü yox, üçüncü gözü yoxdursa, ziyası hardan? Onun ziyası o üçüncü gözü, o işıqdır. Və o istiqamətdir. Ona görə deyirəm ki, o ziyalı obrazı ki, vardı, ütülü, belə çox düz. Bir dəfə Əzizə Cəfarzadəyə sual verirlər. Mən çox sevdim Azərbaycan yazıçısıdır. Bəli. Ki, ay Əzizə xanım, siz belə gözəl ev xanımısınız, gözəl anasınız, gözəl nə bilim yazıçısınız, gözəl osuz, busuz, həyat yoldaşısınız. Qayıdır ki, qızım, mən gözəl ana, gözəl həyat yoldaşı, gözəl ev.